I Qarabağ müharibəsinin şəhidi Kərimov Bəxtiyar Abubəkir oğlunun anım mərasimi keçirilib. Mərd, cəsur, igid, vətənini qoruyan, onun uğrunda canından keçən I Qarabağ şəhidi Bəxtiyar Kərimova həsr olunan tədbir keçirilib. Quba Tarixdiyarşünaslıq Muzeyində təşkil olunan tədbirdə I və II Qarabağ müharibəsində şəhid olanların ailə üzvləri, İnsan Hüquqları üzrə Müvəkkilinin Şimal Regional Mərkəzinin rəhbəri, Quba Şəhər 3 saylı tam orta məktəbin şagird və müəllim heyəti iştirak ediblər. Dövlət himni ilə başlanan tədbirdə şəhidlərimiz bir dəqiqəli sükutla yad edildi. Çıxış edənlər şəhidin keçdiyi döyüş yolundan danışdılar. Şəhidimiz Kərimov Bəxtiyar, vətənin vətənidir. Mən bir şəhid anası kimi bunu əminliyi ilə deyə bilərəm. Çünki mənim oğlumun ən azından məzarı var. İştirakçılar belə tədbirlərin gənc nəslin hərbi vətənpərvərliyi ruhunda tərbiyə olunmasında böyük rol oynadığını vurguladılar. Bugün Quba Tarixdiyarşünaslıq Muzeyində I Qarabağ müharibəsinin şəhidi Bəxtiyar Kərimovu yad etdik. Hər bir azərbaycanlının borcudur şəhidləri yad etmək. Şəhidlər unutulanda torpaq təzdən şəhid istəyir. O yüzdən heç vaxt şəhidləri unutmayaq. Ruhları şad olsun, nurlar içində yatsın şəhidlərimiz. Bugün Kərimov Bəxtiyar şəhidimizin tədbirində olduq. Deməli, onun haqqında danışıldı, onun xatirələri danışıldı. Çox şadam ki, bu tədbirdə iştirak elədik. Bütün şəhid ailələrinə yanındayıq, onlara minnətdaram, onlara qayğıya ehtiyacı var, onlara çalışırıq. Mən bir şəhid ailəsi olaraq da yəni, çalışıram ki, onların yəni, dərdinə şərik olum. Məktəblilər şəhidlər və ordumuz haqqında şeirlər söylədilər. Belə bir tədbirlərin keçirilməsi bizim bir mənəvi borcumuzdur, mədəniyyət müəssisəsi olaraq və tədbirlərimizin keçirilməkdə məqsəd şəhidlərimizi gənclərimizə tanıtmaq, vətənpərvərlik hisslərini onlara aşılamaq və bu tədbirlərimiz inşallah davamlı olacaq. Bizim borcumuzdur belə tədbirləri keçirmək. İştirak edən hər bir şəhid anasına, ailə üzvlərinə təşəkkürümüzü bildiririk, iştirak edən qonaqlarımıza. O, 1992-ci ildə şəhid olub, bir növ tədbirinə iştirak etmişəm. Sizə də çox sağ ol, təşəkkür edirəm. Mehriban xanıma təşəkkür edirəm. Bizi dəvət etdiyinə görə, belə bir tədbir təşkil etdiyinə görə Allah hamımızdan razı olsun. 92-ci ilin şəhidləri də qeyd edirsiniz. İnsanlar onlarla tanış edirsiniz. Ona görə də sizə də, bütün sizin kollektivinizə də öz dilimdən təşəkkür edirəm. Çox sağ olun hər şey görə. Allah razı olsun. Sonra şəhid Bəxtiyar Kərimova həsr olunan video çarx nümayiş olundu. Tədbirin sonunda şəhidə aid sərgiyə baxış keçirildi. Sevindi Lakifoğlu, Bugün TV, Quba.